Navigator devam edir. Bakı Nəqliyyat Agentliyinin və AvtoFM-in birgə təqdimatında Navigator davam edir və Kənan bəy, axşamınız xeyir olsun. Salam aleykum, hər vaxtınız xeyir. Salamlayıram hər ikinizi. Aleyküm salam. Necə Ərşad müəllim? Təşəkkür edirəm, siz necə? Sağ olun, yaxşı olasınız. Ərşad müəllim, mənim bir sualım var. Deməli, icazənizlə bir də bu sualı axıra kimi qulaq asardım müəllim. Biraz ətraflı verəcəm sualı ona görə. Deməli, bu son zamanlar Ərşad müəllim, xüsusən belə deyək, səhər əksər insanların işə gedən vaxt və axşam işdən qayıdan vaxtı. Xüsusən də dövlət seriya nömrəli maşınlar, yəni bildiniz də AA, AP, PA, nəmlə belə. Bunların radiator barmaqlığında sarı, əsasən qırmızı göy sayrışan işıq olur radiator barmaqlığında. Və bunlar belə deyək də, yəni necə hüquqi qüvvəyə malikdir deyil, indi onu siz cavablandırasınız, mən biraz sual verim. Özə ksenon qarışıb ledər, led ksenona, yəni yol verməyəndə gözünü çıxardır. Belə deyək, mən bu operativ nəqliyyat vasitəsi kimi qüvvədədir, yol verməliyəm, yoxsa yox. Bu məsələ. İkincisi də, belə deyək, bu radiatora salınan o həmin işıqlar, belə deyək də, necə qanunlu qüvvədədir? Yəni, bunlar eləcə, belə bir şey mümkündürsə, şəxsən mən də bir sadə vətəndaş kimi pulu lazımdırsa pulunu ödəyim, ya bilim, harasa müraciət lazımdırsa müraciət eləyim. Mən də ondan qoyub istədiyim qaydanı pozum, yəni operativ nəqliyyat vasitəsi sayıla bilirəm, yoxsa yox? Bir də üzr istəyirəm, imkan varsa mən ad boy verməyərdim, çünki maşından düşmüşəm deyə radio yoxdur yanımda, qulaq asardım. Deməli, Şanım bəy, özünüz elə az qala cavabını verin. Bax, bizdə operativ nəqliyyat vasitələrinin yol hərəkəti haqqında qanun birinci maddəsində anlayış var. 48-ci maddədə biraz da əlavə normalar var bununla bağlı və 74-cü maddədə. Konkret bizim qanun mövqeyi belədir ki, operativ nəqliyyat vasitəsi qanunda adı çəkilən qurumlar da ola bilər. Bunlar kimlərdir? Polis özüdür. Deyək ki, yanğın söndürmə, yanında mühafizə xidmətidir. Cəzada Hallar Nazirinin digər qəzə xilas etmə xidmətləridir. Bu, təcrü tibbi yardımdır. Xüsusi dövlət mühafizə xidmətidir. Bu, milli operatordur, poçt operatoru, inkasatorlardır və s. Yəni, burada konkret sadalanır. Sizin o adını çəkdiyiniz qurumların, daha doğrusu adını çəkdiyiniz yox, mən də onu hər gün görürəm. O qurumların heç birinin operativ nəqliyyat vasitələri ola bilməz, deyir. İkincisi də, bütün operativ nəqliyyat vasitələri dövlət yol polisinə xüsusi qeydə alınır və onların qeydiyyat şəhadətnaməsində texpasport dediyim sənəddə xüsusi qeydlər yerində qeyd olunur ki, bu operativ nəqliyyat vasitələri üçün nəzərdə tutulmuş xüsusi səs işıq signalı ilə və rənglənmə sistemləri ilə təchiz olunur. Məsələn, bu yoxdursa, heç bir nəqliyyat vasitəsi ondan təchiz oluna bilməz. Mən də və bunun qarşılığında da siz nəinki ona yol verməli deyilsiniz. Hətta həmin nəqliyyat vasitələrini idarə edən sürücülər İnzibat Qasara Məcəlləsinin 342.9-cu maddəsindən məsuliyyətə cəlb olunmalıdırlar. O, həmin o nəzdə müsadirə olunmaqla 500 manatına 800 manata qədər onların barəsində tənbih tədbirləri görülməlidir. Və bax, elə siz yaxşı yazmasaldınız, burada səslənirəm dövlət yol polisi əməkdaşlarına. Xahiş edirəm, diqqət artırın bunlara. Hətta mən məsləhət görürəm, yenə də xahiş edirəm vətəndaş kimi. Gedin bir reyt keçirin, özü küçədə yox, qarajlarda, həmin dövlət orqanlarının qarajlarında. Yəni zəhmət olması qaldırın bu kapotu, görək orada nə var. Xeyr ola bunu qoymuş sonra. Bəli. Aha, bu o sınmış pəncərələr ideyası, nəzəriyyəsi, imtizansızlıq yaradır. Sonra Kənan bəy deyir ki, əvvəl elə məndə qoyun. O bir sabah o birisi deyəcək, bu birisi və s. və ilaxı. Hətta mən görmüşəm, bunu dövlət avtomobili deyil, hansısa bir şirkətin, nə bilim, iş adamının maşınıdır. Olmaz da. Çox sağ olun. Buna yol vermək olmaz. Xaosdur. Təşəkkür edirik, Kənan bəy. Sağ olun, Allah köməyiniz olsun. İnşallah ki, nəzərə alarlar bunu.